Вот, коллеги, извините, пожалуйста, я просто не знал, что будет еще перевод, поэтому тут разговорился, меня не остановить, да. Теперь буду делать паузу. Продолжая, значит, излагать информацию о наших впечатлениях, что впечатлило? Высокая явка. На многих избирательных участках мы видели большие очереди, и в то же время констатируем четкую организованную работу членов участковых избирательных комиссий. Пожалуйста. İlk növbədə öz müşahidələrimiz haqqında sizinlə bölüşmək istərdik. Birinci növbədə seçicilərin yüksək səviyyədə təmsil edilməsi, böyük miqdarda insanlar, növbələr və təşkilatçılar tərəfindən bütün prosesin tam səriştəli bir tərzdə təşkil edilməsini müşahidə etdik. Наблюдатели нашей миссии работали в Азербайджане несколько недель и были свидетелями хорошей подготовительной работы. Члены окружных участковых избирательных комиссий прошли учебу, подготовку, тренинги, и это способствовало вот четкому проведению самих выборов. Onu da qeyd etmək istəyərdim ki, müşahidəçilərimiz artıq bir neçə həftədir ki, Azərbaycandadırlar. Biz seçkilərin çox yaxşı bir səviyyədə keçirildiyini müşahidə etdik. Bura həmin seçkilərdə iştirak edən heyətin lazımi səviyyədə təlim keçirilməsi və bunun nəticəsi olaraq seçkilərin yüksək səviyyədə təşkil edilməsi olmuşdur. Кроме высокой явки и четкой организации работы на избирательных участках, мы обратили внимание на такой энтузиазм избирателей, который проявлялся и в беседах вот, с наблюдателями. Мы старались, находясь на избирательных участках, обязательно обменяться мнениями с местными наблюдателями, которых было много, с избирателями. И все с энтузиазмом говорили о тех изменениях, которые произошли в Азербайджанской республике, и о том, что они вот, с душой и сердцем активно участвуют в избирательном процессе. Daha bir müşahidəm ondan ibarətdir ki, insanların üzlərindəki o həvəs, entuziazm məni fərəhləndirmişdir. Mən seçki məntəqələrinə gələn insanlarla söhbətlər aparırdım. Eyni zamanda Azərbaycanın yerli müşahidəçiləri ilə danışıqlara girirdim, söhbətlər edirdim və onların hər birini fərəhləndirən Azərbaycan Respublikasında baş verən pozitiv dəyişikliklər olmuşdur. В частности, международному пакту о гражданских и политических правах. Насколько азербайджанские законы соответствуют конвенции о стандартах демократических выборов, избирательных прав и свобод стран-участников СНГ. Так вот, мы посмотрели на законы Азербайджана, насколько они обеспечивают реализацию основополагающих избирательных прав, таких как всеобщее право, равное, прямое, насколько законы Азербайджана создают условия для проведения тайного голосования, насколько они гарантируют свободные, открытые выборы и по многим параметрам. Azərbaycan Respublikası seçki məcəlləsinin və ümumiyyətlə qanunvericiliyinin beynəlxalq standartlara uyğunluğu, müvafiqliyi deyərkən biz nəyi nəzərdə tuturuq? Biz burada beynəlxalq standartları, o cümlədən ümumi insan hüquqları, konvensiyalar, Birləşmiş Millətlər Təşkilatının insan hüquqları ilə bağlı olaraq deklarasiya, bəyannaməsini, eyni zamanda siyasi və mülki haqlar haqqında paktı, eyni zamanda müstəqil dövlətlər birliyinin həmən bu seçkilərlə keçirilən konvensiya hüquqları ilə bağlı olaraq Azərbaycan Respublikası qanunvericiliyinin uyğunluğunu müşahidə etmişdik. Belə ki, belə bir nəticəyə gəlmişdir ki, burada bütün həmən deməli, standartlar və qanunvericilik, qanunların, yəni seçkilərin birbaşa
birbaşa keçirilməsinə imkan verir. Eyni zamanda burada gizli səs vermənin həyata keçirilməsi üçün də bütün şərait və azadlıqlar təmin edilmişdir.